Xatun, bax bu burada sənin 3 dənə dostun var da. Səncə bu dostlarından ən səni yaxşı tanıyan kimdir? Ən yaxşı tanıyan. Hə. Məncə Pənahdır da. Yəqin ki Pənahdır. İndi belə bir oyun oynayacağıq. Bax. Acan. Eləmə də belə zarafatlar ya. Buyur. Mikrofona danışacağım. Xatun bu da sənin. Salam. İndi sizə kağızlar təqdim edəcəyik və suallar verəcəyik sizə. Bu suallara xatun haqqında olacaq da suallar. Xatun da cavabını yazacaq bura. Sən də cavabını yazacaqsan baxmadan. Və mən 2-3 deyəndə eyni vaxtda göstərəcəksiniz. Aha. Yəni qələm anı, qələm. Qələmim itib onu axtarıram. Biz sizə eyni sualları verəcəyik. Yəni görək nə qədər o nədirlər? Aha. Üspəyə düşəcək. Üst-üstə düşmək söhbəti var. Birinci sualı verirəm. Birinci xatun yazır. Amma Pənah görmür. Sonra Pənah onun cavabını yazacaq. Yaxşı? Bax, ilk sualımız budur. Xatunun ən sevdiyi yemək. 7 dənə yazır da, dalbada. Səssiz də. Xatun, hərfli, səni. Ha, mən eşitdim bu şey. Yazdı. Buyur. Yaz. Xatunun ən sevdiyi yemək hansıdır? Görək, xatunu o faizlə. Görək, illərlə xatunla bərabər, bax, bu şov aləmdə çiğin-çiğinə vuruşan faizlər çox rahat alırsan. Nə dərəcədə əməkdaşlıq etdiyi gözəl müəllimi tanıyır. Yazdın. 2-3 deyəndə fırladıq tamaşaçılarımızla görək. Görək düz yazmışsınız. 2-3. Yaxın veririk. Demək, Xatun xanım yazıb plov. Plovu çox xoş deyirəm. Aha. Pənah nə yazıb? Hamısını. Yəni, Pənah çox dəqiq tanıyır Xatunu. Aha. İkinci sualımız. Mən o canlı efirdə onu istəmədim, deyim. Deyir də, mən özüm deyirəm də, elə. Deməli, böyük əriflərinə yaz. Deyəm. İkinci sualımız. Xatunun... Mikrofonu götür, mikrofonu danışdı. O cür zarafatlarım eşi dinmir. Bəli. Xatunun ən sevdiyi Azərbaycanlı müğənni. Aha. Aha. Mənə desək, qələmi nədir? İkinci qələm ana. Xatun göstərmək, Pənaha ya. Onda biraz var. Aha. Aha, deyən kağız verim sənə. Oraya yazma. Yaşım. Yeməkdə baxmayaraq iddia edir ki, hamısını xoşlayır. Yaxşı yeməklər xoşlayır. Deməli, Xatunun ilk klipinin rejissoru kim olub? Qəşəng sual. Yaz. Yox, bunu Pənah bilməyə bilər də. Yox, bilməlidir, prodüsordur. Yox, prodüsorlar, klip rejissoru, nə bilim. Burada üst-üstə düşməyə bilər. Aha. Aha, buyurun Xatun xanım, qeyd eləyək. Göstərsindən sonra oxuyaq. Verin yaxın planda, Xatun. Kim? Agil Emguliyev. Agil Emguliyev. Və Pənah. Pənah. Agil Emguliyev. Agil Emguliyev, bəli, üst-üstə. Prodüsordur. Aha. Mən deyirəm, gəlin, Ülfü, bir dənə də sualı qoy Rüfət qardaşımdan xatını asın eləyək. Görək, duet otaqlar bir-birini nə dərəcə tanıyırlar? Eyni sualı verək Rüfətə. Elə bilər. Yaxşı. Niyə də olmasın? Verin xatın haqqında o növbəti sualı. Xatın, bir qanım anı qızlarım olsa. Buyur. Rüfət qardaşım, buyur. Xatının... Kağız day da minə. Bu, təzdən təkrar edir. Xatının ilk mahnısı hansı olub? Kağız ver, kağız. Rüfət nəbilsin hansı olub? Xatun özü bilmir, ha? Görək, duet ortağı duet oxumaqla paralel, bir-birini yaxından tanıyırlar mı? Xatunun ilk mahnısı hansı olub? Aha, Rüfət, buyur qardaşım. Bilmir də. Nöş bilmirəm. Nöş bilmir, bilir. Hələ fikirləşirəm. Xatun tut. Nöş bilməm, şey etdi, o Bakılı bağısı. Mən Xatunun ən tüm mahnını beğenirəm. Yazdın? Yaz oraq. Məncə səndən ötürü deyil. Yaz sonra, yaz sonra. Sən mikrofonu tut, Xatun Rahan dağışında mikrofonu. Nə olar ki, bir dəfə də xeyir... Nəsə. Yazdın? Bu, niyə sənin əlindən yanır? O, nə, mən bizim köylə söhbətimiz var. Köylə söhbətimiz olmaq. Biz onunla söhbət çıxdıq, bitili-bitili ya. Bitili-bitili rap eləyirdi onda. Xatun xanımın ilk eyfa etdiyi mahnı. Çox uzun dağdı, yoxsa nə? Rüfət elə fikirlər. Yox, saçdırıram, saçdırıram. Onda da deyilsin yani. Səncə hansıdır yaz, dəyil fikirləşmə. Hansıdır səncə yaz? Mən şeyi xoşdurum. Səndən ötürü gəlmişəm. Bil ki, dünyaya mən... Odur mu? Odur mu? Odur, iç mahnı. Oğlan da heç bir mahnı bilmir. İç mahnı odur. Mahnı oxumur məni, bir maraqlan ki, qonaq kim gəldi. Bəli. Və onu ilk hit mahnılarını oradan ara sıra bizə ver.
Əslində hansı mahnıdır? Əslində Baxma gözlərimə, Hatəm Nəboğlu, söz və musiqi. Baxma gözlərimə. Hansı mahnıydı o, Baxma? İlk dəfə mənim radioda gedib, bu mahnı Anten radiosunda gedib, Rüstəm müəllimə təşəkkür bildirəm. Və söz və musiqi Hatəm, ilk mahnım bu olub. Aha. Çox gözəl də bir mahnı oldu, sənət üçün hazırlanmışdı. Amma səndən ötürü ilə 2007-ci ildə elə eyni ildə... Bildiyim, şey getdi, fren gəldi, gün battı. Yox, o haybatdıdır, hə. Çox, təşəkkürümüzü bildirdik. Deməli, amma əslində Rüfət üst tapdı da, yəni belə bum eləyən mahnı səndən ötürü oldu. Bəli, o kit olan mahnım odur. Kit olan mahnım odur, amma ilk mahnım Baxma gözlərimdir. Çox diqqətli deyilə şeylərə. Çox sağ ol, Rüfət.